Salam, mən Nərmin müəllimə. Sizinlə bir testin izahını paylaşacağım. İzahı nə demək istəyirəm ki, əyani və onlayn dərslərimizə qoşulmaq üçün ekranda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. 050-752-2863 NIT, abituriyent, sertifikasiya, olimpiada və s. bütün səviyyələr üzrə dərs qruplarımız mövcuddur. 6 buğumdan ibarət olan at şabalı bitkisində minimum neçə hissə və qoltuq tumurcuğu olar? Deməli, at şabalıdır bitkisində yarpaqlar, barmaqvari mürəkkəb yarpaqdır və yarpaqlar növbəli düzülür. İndi 6 buğum var deyilsə, deməli, növbəli düzülüşdə buğum sayı bərabərdir yarpaq sayına. Demək ki, 6 yarpaq var. Və at şabalı yarpağı barmaqvari mürəkkəb yarpaqdır və bizdən minimum hissə soruşur. Barmaqvari mürəkkəb yarpaqda bir saplaq və minimum 4 yarpaq ayası olur. Yəni hissə olaraq deyilsə, deyəcəyik ki, minimum 5 hissə var. Bir saplaq və 4 dənə aya 5 hissə. 6 yarpaq var və hər birində 5 dənə hissə var. Demək ki, hissə sayımız bərabərdir 30-a. Qoltuq tumurcuğu sayı isə düzülüşdən asılı olmayaraq həmişə yarpaq sayına bərabərdir. Demək, burada 6 yarpaq varsa, 6 da qoltuq tumurcuğu var. İzah bu qədər. Növbəti izahlardan xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın. Uğurlar!